Vətəndaşlar nəqliyyat vasitələrinin parklanmasına görə nəzərdə tutulan ödənişləri nağdsız qaydada həyata keçirə biləcək. Yerüstü Nəqliyyat Agentliyi Asparking mobil tətbiqini istifadəyə verib. Tətbiqin özəllikləri ilə bağlı sujet izləyək. Mobil tətbiqə ilk olaraq nömrə ilə qeydiyyatdan keçib daxil olmaq lazımdır. Tətbiq vasitəsilə istifadəçi olduğu məkana yaxın parklanma yerlərini sürətli şəkildə tapmaq, koordinatorları təyin etmək və parklanma yerini seçmək imkanına malik olacaq. Həmçinin əvvəlcədən gedəcəyi ünvandakı parklanma yerlərinin cari vəziyyəti ilə bağlı məlumat alacaq. Belə ki, boş, qismən və ya tam dolmuş xidməti müvəqqəti dayandırıldığı yerlər müxtəlif rənglərlə işarələnib. Fiziki imkanların məhdud sürücülər də diqqətdən kənarda qalmayıb. Onlar üçün nəzərdə tutulan yerlər xüsusi rənglə göstərilir. Parklanmanın idarə olunması, bunun dövlət tərəfindən qiymətinin tənzimlənməsi həm də tələb təklifi tənzimləyəcək. Belə ki, uzun müddətli parklanmaya tələb olan nəqliyyat vasitələrinin daha çox küçədən kənar parklanma yerlərinin yönəldilməsi baş verəcəkdir. Bu da nəticədə parklanma yerlərinin əlçatanlığının daha çox ədalətli bölgüsünə gətirib çıxaracaqdır. Yəni, daha çox əhali həmin parklanma yerindən qısa müddətli istifadə edəcək. Tətbiq vasitəsilə ödənişlərin həyata keçirilməsinə gəlincə isə, proqram təminatının ödənişlər bölməsi vasitəsilə parklanma ödənişlərini həyata keçirmək mümkündür. Profil bölməsində isə şəxsi məlumatlar, avtomobillər, bank kartları, ödənişlər, fərdi parklanma talonu haqqında informasiya yer alıb. Azparkingə istənilən sayda nəqliyyat vasitəsi əlavə etmək olar. Mülün və emanat ödəmə terminalları vasitəsilə virtual balansı artırmaq imkanı yaradılıb. Tətbiq istifadəçilərə 3 dildə xidmət göstərəcək. Ödənişli parklanmanın tətbiqinə ilkin olaraq mərkəz və birinci zona olmaqla mərhələli şəkildə başlanılacaq. Hələ ödənişli park yerləri ilə bağlı lövhələr olmayan yerlərdə vətəndaşlara nəqd şəkildə pul ödəməmələri tövsiyə olunur. O yerdəki lövhələr dövlət tərəfindən lövhələr vurulmayıb, bütün ödənişlər qanunsuzdur. Yəni, tələb olunan ödənişlər qanunsuzdur. İndi ödənişi edib etməmək bizdən asılıdır. Mən təklif edirəm, mənim ödənişləri etməyək və pulsuz istifadə edək. Həmin yerlərdən bunu bilməsi. Yəni, və əməkdaşlara da gəldikcə, kim dövlətə aid olan əməkdaşdır, dövlətə aid olmayan əməkdaşdır, əməkdaşların xüsusi formaları var, könüllülər də buradadırlar. Görürsünüz, biz xüsusi olaraq onları dəvət eləmişik ki, həm formadan, həm də ki, özlərindən də əhalə tanıya bilsin ki, bu qanuni işləyəndir. Tətbiqdəki fərdi parklanma talonu bölməsi vasitəsilə parklanma yerlərinin təşkil edildiyi yolların kənarlarında yerləşən evlərdə və ya binalarda yaşayan minik avtomobilləri istifadəçiləri parklanmadan ödənişsiz istifadə üçün müraciət edə bilərlər. Bunun üçün avtomobil sahibi müvafiq məlumatları dolduraraq müraciət etməlidir. Mobil tətbiqi həm App Store, həm də Google Play Store-dan yükləmək olar. Sənan Bəhrəmli, Əziz Əzizov, ATV Xəbər.